Ötən həftə paytaxtımıza yağan güclü yağışla əlaqədar paytaxtın Xətai rayonu Mirzə Davud küçəsindəki kollektorda yüklənmə baş verdiyindən suyun təzyiqi kollektorun üzərindəki beton plitələri kənara atıb. Bundan sonra səthə çıxan su ətraf əraziyə, o cümlədən evlərə ziyan vurub. Bu məqsədlə Xətai rayon icra hakimiyyəti tərəfindən operativ komissiya yaradılıb. İcra hakimiyyətinin və əlaqədar təşkilatların nümayəndələri adı qeyd olunan ünvana dəvət olunaraq əraziyə baxış keçirildi. Yerində protokollaşdırma apardı ki, yəni hansı işlər görüləcəkdir, vəziyyət nə yerdədir. İndi mütəxəssislər baxış keçirdir və qərar qəbul olunacaqdır. Hansı formada burada bərpa işlərinin aparılması. Yəni burada bizim də rayon icra hakimiyyəti olaraq əsas məqsədimiz ondan ibarətdir ki, sakinlərin müraciətinə operativ reaksiya verilsin və onların təhlükəsizliyi tam təmin edilsin. Qeyd edək ki, bu kollektor ötən əsrin 70-ci illərində tikilib, Nizami və Xətai rayonlarının ərazisində formalaşan yağış suyunun nəqli üçün nəzərdə tutulmuş yağış kollektorudur. Bu iki rayon ərazisində formalaşan yağış suyu bu kollektor vasitəsilə dənizə axıdılır. Bakı Su Kanal İdarəsinin rəis müavini Əlizadə Nəsirovun sözlərinə görə, bu kollektorun mühafizə zolağında fərdi yaşayış evi tikildiyindən onun istismarında kifayət qədər problemlər yaranıb. Hələlik isə kollektorun içərisi çöküntülərdən təmizlənərək dərinləşdirilib. Hal-hazırda baxırsınız, özünüzə müşahidə edirsiniz ki, yəni qəza baş vermiş ərazidə birbaşa həyət evinin tikintisi var və bu həyət evinin tikintisi də qəzanı aradan qaldırmaq üçün bizə problemlər yaradır. Biz kollektorun baş verən qəzanı aradan qaldırması məqsədi ilə kollektorun yan divarlarının dözümlü möhkəmliyi araşdırmışıq. Yəni yan divarlarda elə ciddi problem aşkarlanmamış. Yalnız üst qapaqlarda aşınma baş verdiyi üçün üst qapağın kədəri bu qapaq kollektorun içərisinə düşmüşdür. Kollektor daxil olmuş, qapaqlar oradan qaldırılmış, suyun axın rahatlığı təmin olunmuşdur, yəni funksionallığı təmin olunmuşdur. Hal-hazırda zavod şəraitində üst qapaqların tökülməsi ilə bağlı işlər aparılır ki, yəni bu dözülmü daha möhkəm olsun deyə zavod şəraitində qapaqlar hazırlanır. Qapaqlar hazır olan yaxın 2 gün ərzində hesab edirəm ki, kollektorun bərpası işlərinin başlanacaqdır. Əlizadə Nəsirovun sözlərinə görə kollektorun əvvəlindən sonuna qədər əsaslı təmiri nəzərdə tutulub. Təmir işləri müvafiq vəsaitin ayrılmasından sonra Bakı Su Kanal İdarəsi tərəfindən həyata keçiriləcək. Biz isə Real TV-nin 3 xəbər komandası olaraq məsələni nəzarətdə saxlayacağıq.